Yeni gələn bax mallarımız bu cürdür. Görürsünüz bax belə rənglərlə, çeşidlərlə, başqa-başqa resimkaları, ayrı-ayrı modellər damız. 3 manatadır. Ünvanımız Sədərə Ticaret Mərkəzində sıra 5, korpus 2, mağaza 20. Bunu hər dəfə deyirəm ki, qoy, hər kəs bilsin yeri. Bəzi insanlar var ki, indi tapa bilmir. Tapa bilmirsiniz, əlaqə nömrəmiz var. Zəng eləyin, 057-71-90-55. Əlavə məlumatları da verərik. Topdan alanlar üçün də indirimlərimiz var. Çoxumu almaq istəyən, mağaza üçün almaq istəyən, yeni mağaza açır indirimlərimiz var. Buyurub, nə bax, söz gəlin. Budur, bax, paket, paketlərdə paket paket damız. Ayrı-ayrı modellər, ayrı-ayrı resimkalar.